Salam olsun izleyen hər kəsə. Deməli, mən sürət məsələlərini həll edirəm. Qarşıma belə bir maraqlı məsələ çıxdı və bu məsələnin həllini sizlərlə də paylaşmaq istədim. Məsələn, şərtində deyilir ki, aralarındakı məsafə 100 km olan iki məntəqədən məntəqələrimi qeyd eləyirəm. Birinci məntəqə bu da ikinci məntəqə və məsafə 100 km-dir. İki məntəqədən Eyni zamanda qarşı-qarşıya iki atlı yola düşdü. Qarşı-qarşıya və eyni zamanda. 3 saat sonra onlar arasındakı məsafə 4 kilometr oldu. 3 saatda biri gəldi bura çatdı, biri bura və bu məsafə 4 oldu. Onda bunlar 3 saatda nə qədər yol getdilər? 3 saatda bunlar getdilər 100 100-dən 4 azdik. 100-dən 4. Onda bunların sürətlərinin cəmi nə olar? Yəni 1 saatda nə qədər gedərlər? 1 saatda gedərlər. 100-dən 4 çıxıram, 96. 96 bölək 3. Bu da eliyir. 9 üçə 3 dəfə, 6 üçə 2 dəfə. Sürətlərin cəmi oldu 32. İndi deyir. Əgər atlar eyni məntəqədən, eyni vaxtda və eyni istiqamətdə çıxsaydılar, 10 dəqiqə sonra onlar arasındakı məsafə 1 kilometr olardı. Sürəti az olan atdı 1 saatda neçə kilometr gedir? Deməli bu 10 dəqiqəyə onlar arasındakı məsafə 1 kilometr olardı. O demək idi ki, bunların sürətləri fərqi 1-ə bərabərdir. Çünki eyni deyim, məntəqədən çıxsaydılar, ikisi də bu tərəfə gətsəydi, eyni istiqamətdə gətsəydi, 10 dəqiqədə bunların arasında 1 kilometr fərq yaranardı. Deməli yazıram. 10 dəqiqəyə əgər 1 kilometr yaranırsa, bəs 1 saatda nə qədər yaranır? 1 saatımız neçə dəqiqədir? 60 dəqiqə. 60 dəqiqə 10 dəqiqədən neçə dəfə çoxdur? 10 e, 60 bölək 10 6 dəfə çoxdur. Deməli, 1 kilometrdə 6 dəfə artardı. 6 kilometr olardı. Bu nə deməkdir? Yəni bunların sürətlər fərqi saatda 6 kilometrdir. Sürətlər cəmini bilirik, 32-dir. Baxın, belə bir model də qura bilərik. Tam hissə modelidir. Birincinin sürəti bir hissə, ikincinin sürəti + 6. 26. Və cəm neçə idi? Yuxarıda tapdıq ki, cəm 32-yə bərabərdir. Onda 32-dən çıxarıq 6-nı və bölərik 2-yə. Nə çıxır? 2 çıxdıq, 4 çıxdıq, 26. 26-nı 2-yə böldük, 13. Deməli birinin sürəti 13-dür. O birinin sürəti isə 13 + 6 = 19-dur. Görək məsələnin şərtində bizdən nə soruşurdu? Sürəti az olan bir saatda neçə kilometr gedir? Sürəti az olan 13-dür. Bir saatda da 13 * 1 = 13 kilometr yol gedər. Onda doğru cavabımız olur, baxın, doğru cavabımız olur B variantı.